Keçmiş Serebrovski deyirdilər, hə Namik? Bu neydi ha? Ha, Serebrovski. Keçmiş Serebrovski. Bu bizim məhləniz. Blokumuzdur, bu da evimizdir. Bu birinci mərtəbə. Bu. Bu ağ maşındır ya, onun solu bizim evimizdir. Orada böyümüşəm. Yox, doğulmuşam, o tərəfdə həyət evləri var, Trumbuaza deyirlər. Elə bu istiqamət. Mən orada doğulmuşam, sonra köçmüşük bura. Birinci mərtəbə. Bu birinci mərtəbədə. Mən Qaraşıqda çox yerdə qalmışam. Oranı da sonra imkansızlıqdan satdıq. Valla köçdük, həyət aldıq, oranı tikə bilmədik, elə. Mənim üçün doğrudan çox maraqlı oldu və İnanın ki, buradan bura mən qeyib çıxa bilmirəm. Niyə Namik? Orada uşaqlığın keçib, neçə yaşın var idi? Bu dəqiqə ən arzuladığım şeydir, Allaha and olsun, gedim mən orada dayanım. Orada, o blokda biz günlərlə, saatlarla dayanırdıq. Niyə getmirsən ki? Vaxtın mı yoxdur? Vaxtım olmur, vallahi vaxtım olmur.